Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Rusiya Prezidenti Vladimir Putin yeni müdafiə nazirindən orduda korrupsiya hallarını ortadan qaldırmağı tələb edəcək. Telegraf.com xəbər verir ki, bunu politolog Elxan Şahinoğlu deyib. Ekspert Rusiya hökumətində baş verən kadr dəyişikliklərinə diqqət çəkib. Stat. Rusiya prezidenti Ukraynadakı müharibənin gedişatından ilk gündən narazı idi. Çünki Putin Kırım'ın ilhaqı kimi Ukraynanın tən yarısının işğalını da bir neçə günə bitirməyi planlaşdırırdı. Olmadı. Müharibə uzandı və Kreml sahibi buna görə dostu müdafiə naziri Sergey Şoygudan narazı qalmalı idi. Ancaq Putin Şoygunu istifaya göndərməkdə ehtiyat edirdi. Çünki bu halda Kreml sahibinin müharibənin gedişatından narazı qaldığı üzə çıxacaqdı. Prezident seçkisindən sonra hökumətdə yer dəyişmələr üçün mümbit zəmin formalaşıb. Putin Şoygunu müdafiə naziri vəzifəsində təsdiq etməməsini yeni komandanın formalaşması kimi qələmə verəcək. Putin 65 yaşlı iqtisadçı Andrey Belousovu iki səbəbdən müdafiə naziri təyin edib. Birincisi, Putin ordudakı korrupsiyadan narazıdır. Hərbi və müdafiə sənayesinə ayrılan pulların bir qismi generalların varlanmasına xidmət edir. Putin Belousovdan orduda korrupsiya hallarını ortadan qaldırmağı tələb edəcək. İkincisi, Belousov ordunun təchizatını modernləşdirməlidir. Belousovun müdafiə naziri təyin edilməsi göstərir ki, Putinə bu vəzifədə peşəkar hərbçi lazım deyil. Kreml sahibinə ordunun maliyyəsi və təchizatına nəzarət edən texniki müdafiə naziri lazımdır. Müharibəyə baş qərargah rəisi və müavinləri başçılıq edirlər və birbaşa Putinə hesabat verirlər. Elxan Şahinoğlu hesab edir ki, Kreml sahibinin Nikolay Patruşevi Rusiya Təhlükəsizlik Şurasının katibi vəzifəsindən uzaqlaşdırılır. Durmasının da mənası var. Stat. Patrushev bu vəzifədə olanda yerli və xarici ekspertlər Putinin onu varis kimi seçəcəyini ehtimal edirdilər. Putin bu ehtimalların üstündən xətt çəkdi. Bəs Şoygunun Patrushevin yerinə təyinatı onun Putinin varisi olacağına zəmin yaradırmı? Bunu indidən söyləmək çətindir. Putin Şoygunu yanında saxlamaq istəyir. Ancaq Şoygu müharibənin gedişatında Putinin etibarını doğrultmayıb. Müharibə qısa müddətdə Rusiyanın xeyrinə bitsəydi, Şoygunun Putinin varisi olacağı ehtimalı artacaqdı. Ancaq müharibə uzandı və nə vaxt bitəcəyi də bəlli deyil. Putin varis üzərində düşünməmiş deyil, ancaq o bunu son anda müəyyənləşdirəcək. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.